25-dən artıq kitabı və 380-dən çox araşdırması olan Əhməd Cəfəroğlu türkologiyanın inkişafında misilsiz xidmətlər göstərib. Alimi bizim üçün dəyərli edən digər bir məqam isə onun Gəncədə doğulmasıdır. Əhməd Cəfəroğlunun anadan olmasının 120 illik yubileyi münasibəti ilə Gəncə Dövlət Universitetində İstanbul Universiteti və Türk Ocaqları Dərnəyinin birgə təşkilatçılığı ilə keçirilən beynəlxalq konfransda bu məqama toxunulub. 1918-ci ildə Gəncədə Azərbaycanın müstəqilliyi üçün çalışan tanınmış alim Qafqaz İslam ordusunun tərkibində azadlıq uğrunda döyüşlərdə iştirak edib. Azərbaycanda Sovet hakimiyyəti qurulandan sonra Türkiyə köçərək müəllimlik etməklə yanaşı Türk dili və ədəbiyyatının araşdırılması, gələcək nəsillərə aşılanması ilə məşğul olub. Rus, alman və fransız dillərini yaxşı bilən türkoloq alim Türk dili tarixi, Azərik türkcəsi, leksikologiya və dialektologiya sahələrində apardığı tədqiqatlarla adını Türk dünyasının tarixinə yazdırıb. Babam Gəncənin hayali ilə yaşadı və öldü. Ne yazık ki yaşayamadı. 1990'dan sonraki gelişmeleri göremedi. Ama yüreğinde hep Azerbaycan vatanı olarak kaldı. Alim bir kişiydi. Bütün çalışmalarını yaptı. Bütün çalışmalarında da Azeri dili ve kültürü ve tarihi büyük rol oynadı.